Aa, salam et. Salam, hər vaxtınız. Nədən salam? Hər vaxtınız xeyir olsun. Xoşadam, bugünkü gündə sizin kimi bir qadınla qarşılaşdım. Aksakal, siz neçə yaşınız var? 74 yaşınız. Sizin də? Mən 65 olacaq. 65 olacaq. Aydınlar, çox təşəbbüsünüz bugünkü gündə əlcə ilə, bugünkü gündə maska ilə. Mən sizin müəllimlə yoxunuzdur. Yoxdur. Yoxunuzdur. Mən sizə bir maska verəcəm müəllim. Narahat olun, götürünüz dəyəyim. Buyurun, buyurun müəllim. Sizə bir maska əlcə verəcəm. Amma bugünkü gündə qanunvericilikdən xəbərimiz var da, yəqin. Yəqin, yəqin. Bugünkü gündə çıxmaq olmaz. Yaxşı insanlara həqiqətən də çıxmaq olmaz və gözəl bir çəkəb istəyir. Ona görə də bir dənə gəlin əlinizə bir dənə spek vurum sizin. Sonra çatırırsan, öz qapısındadır. Mən də ki, burada olam, biz burada da... Arif müəllimin yaşı 65 tamam olur bu malına baxmayaraq. Bugünkü gündə onu da məsləhət edirəm ki, bəli, görsənməyim məlum. Çıxmayaq, bəli, o bizim, bilirsən, bu devlətimizə dəstəyir, devlət ki, bəli, bizə dəstəyir. Eləyir. Yəni, müalicəmizin, xəstələnməməyimizin hər şey əlindən gələni eləyir. Onu görürüz, bak, qapında olsun da həyi gələr. Sən o maskanı da onu da takmalısın. Bunu mən sizə maskada verəcəm, məlim. Evinizə götürəcəyik sizi. Baş edənindən sonra, asıda vaxtımız da yox, bugün bayrə çıxmayın. Bu mümkün dövlət o çirkin edir. Böyük bir karantin proqramımız var. Sosial müdafiə sosial fondumuzun 102 çağırış məntəqəmiz var. Hər bir halda mən öz ömrəmi də verəcəm. Evinizdə ehtiyac olarsa, produkta, ərzaqa, nəsə ehtiyac olarsa... Kədan insanlara göstərilən böyük qayğı var burada. Biz, siz polis işçilərinə, yəni asayişi qoruyanlara minnətdarımız bildirir ki, həqiqətən bizim rayonda, Yasan rayonda çox gözəl, yəni hər bir gigiyenik sistemlərə əməl olunur və burada sizin xidmətiniz böyüdür. Çox sağ olun, rəhbərliyiniz başda olmaqlar və dövlət rəhbərinizin bizə olan qayğısı var. Hər dəqiqə, həmişə ki, insan amili birincidir. Ona görə biz də kömək eləməsən. Çox sağ olun, çox sağ olun. Xahiş edirəm, həllə görüşməkdir. Bugünkü gündə birbirinizi qucaqlamaqdır. Evinizdə də sanitar qaydalarınızı qoruyun. Hər bir halda biz sizin üçün çalışırıq, bugünkü gündə xidmətimizi sizin üçün qurmuşuq. Bu vətəndaşların bugünkü payı təmiz, hər bir xəstəlikdən uzaq durmaq üçün çalışmışıq. Xarif mənim, çox sağ olun, şad edin sizlə səhərsə görüşmək üzrə. Evin qapı yaxındır. Evinizdə də gedəsiniz. Birisinin nətəkdir. Zəruri olanda çıxmaq lazım, yoxsa çıxım hələ belə... Arman, qanun vericiliyinizdə çıxmamalıyıq, 65 yaşından bugünkü gündə o proqramda bir layiq təsdim olmaq. Qayş edirəm, məlim. Çıxmayın ondan sonra bayraq. Mən gəlin sizi ötürəcəm evinizə, gedər sizə, bizə bir hədir orada. Mən deyim, sizə orada da bir maska da verəcəm, evinizə də gedərsiniz. Mən də gedim evə. Arman, gedin evinizə zəhmət olmasa, Arman bir dənə... Burada qalırsınız. Burada ya. Gəlin. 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 Ondan başqa bizim öz nömrəmizi verəcəyik sizə. Lazım olduğu, tədbir olduğu, ehtiyacınız, birdən nəsə ödənişə, nəsə almağa, zəng vurun, mən şəxsiniz, borc şərəf bilərəm, sizin maksakalı xadimə mən qulluq eləmək. Çox sağ olun, çox sağ olun. Yaxşı edəlim, görmə doğrusu, gəlin əlində kimi sizi ötürüm. Tələsməyin mənim, gözdür, narahat olmayın. Yox, yox. Evinizdən çıxmaq, çıxmayın, zəhmət olmasın. Gəlin, əlinizə də vurun mənim, evinizə də girəndə də. Çox sağ olun. Siz də sağ olun. Sağ olun, mənim. Çox sağ olun, sağ olun. Açarınızı çıxardım mənim, bunu sizə açar çıxardım. Sağ olun. Gedin, əlinizə çıxmayın mənim. Sağ olun, mənim. Dərman yiyin.